xalq artisti, teatr və kino aktyoru və rejissoru Həsən Ağa Turabov haqqında hazırladığımız video çarxı sizlərə təqdim edirik. Həsən Ağa Turabov 1938-ci il aprel ayının 24-də Bakı şəhərində anadan olmuşdur. 31 saylı orta məktəbdə təhsil alıb. Orta məktəbi bitirdikdən sonra Azərbaycan İncəsənət Ünusuna daxil olub və 1960-cı ildə aktyorluq ixtisası üzrə ali təhsilini başa vurub. Elə həmin ildən Azərbaycan Dram Teatrında aktyor kimi fəaliyyətə başlayıb və ömrünün sonuna qədər bu teatrda çalışıb. O, 1987-2001-ci illərdə teatrın direktoru və bədii rəhbəri vəzifəsində işləyib. Onun rəhbərliyi dövründə teatr əsaslı təmir edilmiş, neçə-neçə klassik və müasir əsərlər səhnəyə qoyulmuşdur. 2003-cü ildə vəfat etmişdir. Quz Qapısı qəbristanlığında dəfn olunub. Səhnə fəaliyyətinə başladığı ilk illərdən lirik-psixoloji üslubu ilə seçilib. Azərbaycan və dünya dramaturqlarının əsərlərində başrolları ifa edib. Ağasadı Kərabəli, İsmail Osmanlı, İsmail Dağıstanlı, Mehdi Məmmədov, Adil İskəndarov və neçə-neçə başqa sənətkarlarla tərəf müqabil olub. Səhnədə yaratdığı rollar arasında Kəndçi Qızla Vahid, Yaxşı Adamda Azər, Hamletdə Hamlet, Orman Qızında Lionel, Ölülərdə İskəndər, Xəyyamda Xəyyam kimi obrazlarla xüsusilə seçilir. Həsən Ağa Turabov bir sıra bədii filmlərdə, o cümlədən televiziya filmlərində maraqlı və yadda qalan surətlər yaradıb. Yeddi Oğul İstərən filmindəki Gərabəy obrazı onun ən yadda qalan rollarındandır. Onun digər bir yadda qalan rolu Babək filmində yaratdığı Afşin roludur. Həsən Turabovun Axırıncı Aşırım, Ürək Ürək, Sevinc Buxtası, Dantenin Yubileyi, Qəm Pəncərəsi, Bəyin Oğurlanması və başqa filmlərdəki rollarda öz ifa tərzi ilə seçilir. Qanlı Zəmi filminin isə rejissoru olmuşdur. Onun son çəkdiyi filmlər isə Rüstəm İbrahimbəyovla Ramiz Həsənoğlunun Ailə və Eldar Quliyevin Nə Gözəldir Bu Dünya filmləri olmuşdur. Həsən Ağa Turabovun Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin professoru kimi pedagoji fəaliyyəti də səmərəli olub. O, zəngin təcrübəsinə əsaslanaraq gənclərin bu nəcib, eyni zamanda mürəkkəb sənətin incəliklərinə yiyələnməsi və Azərbaycan teatrının ənənələrini davam etdirə biləcək sənətkarların yetişməsi işində əlindən gələni əsirgəməmişdir. Həsən Ağa Turabovun səhnə fəaliyyəti dövlətimiz tərəfindən də layiqincə qiymətləndirilmişdi. Belə ki, 1971-ci il 29 apreldə Azərbaycan SSR-nin əməkdar artisti fəxri adına, 1982-ci il 1 dekabrda Azərbaycan SSR-nin xalq artisti fəxri adına, Azərbaycan SSR-nin dövlət mükafatlarına və 24 mart 1998-ci ildə şöhrət ordeni ilə təltif olunmuşdur.